Şirvanda keçmiş jurnalistdən silah ve narkotik götürülüb. Şirvan sakini 1971-ci il təvəllüdlü Hümbətov Yadigar Abəsətoğlu şübhəli şəxs qismində saxlanılıb. Onun üzərinə baxış zamanı ondan narkotik vasitə olan heroin bir ədəd kibrit qutusunda marihuana toxumları aşkar edilərək götürülüb. Onun yaşadığı evə baxış zamanı isə oradan pnevmatik tapanca da götürülərək istintaq ekspertizasına təqdim edilib. Qeyd edilir ki, adı çəkilən şəxs əvvəllər İctimaiyyətin Səsi və Ekologiya qəzetinin müxbiri kimi fəaliyyət göstərib. Soyadın nədir sən? Yadigar. Soyad. Hümbət Yadigar. Kim o? Abbasət. Abbasət? Polis tərəfindən niyə saxlanmışsın? Nəyə görə saxlayıb sən polis? Danış da bəs. Demə nəyə görə? Səbəb nədir? Burada olmanın səbəb nədir? Borc görəsən. Pneumatik. Tapanca. Tapanca. Başqa narkotik vasitə olmuyor mu? Jurnalist alalım, bu ara niye? İzmir'den. Jurnalistliğden bura. Niye? Ben 10 teyze günlerde de izahatımda da vermiştim. Küçerde yapılan şey. İşlenmeyen şey bu. Sen bunun üstünde bilmişsin de taşımak niyetin olup üstünde taşımışsın sen bunu. Mecburluğun olup evvel. Değil.